bütün dünyadan, xüsusilə bizə əsasən də yaxın olan ölkələrdən həftədə 300 ya 400 nəfər qəbul etmək imkanları yaranacaq. Yəni ki, infrastruktur yerlərində 300 həftədə 300-400 vətəndaşımızı qəbul etmək, müayinə etmək imkanları yaranacaq. Amma burada bilirsiniz ki, ən çox yəni ki, Rusiyadan gələnlər çox gözlənilir və buna görə də Rusiyadan gələnlər üçün də xüsusi bir portal hazırlanır. Həmin portal yəqin ki, aprelin 17-sindən artıq fəaliyyətə başlayacaq. Portalın adı Evə Gedirəm portalıdır. Yəni ki, ayın 17-sindən adamlar Rusiyadan gəlmək istəyən vətəndaşlarımız orada qeydiyyata düşməyə başlaya bilərlər və yəqin ki, 20-sindən sonra dəqiq tarix demək hələ ki tezdir, tədricən Rusiyadan da, Türkiyədən də, başqa ölkələrdən də yenə deyirəm. Amma həftədə 300-400 arası adamların sayını aşmamaq şərti ilə ölkəyə qayıtması planlaşdırılır və onların qayıdışı təmin olunacaq.